Salam, xoş gördük hamınızı. Həftənin ikinci günüdür. Biz isə gəlib çıxmışıq hara? NZS elinə. NZS-dəyik, NZS-dən salamlayıram hamınızı. Xədicənin evindəyik, həftəmizin ikinci iştirakçısıdır. Dünən heç nəyə bəyənmirdi, hər şeyə sadə, sadə, sadə deyirdi. Mən bugün Xədicədən çox mürəkkəb masa gözləyirəm. Bu qapı deyildi. Çox mürəkkəb masa gözləyirəm Xədicədən. Görək, o mürəkkəb masanı bizə təqdim eləyə biləcəyim. Xədicə! Xədicə! Neyinirsən, necəsən? Yaxşılıqdır, sağ olun. Bir həyəcan var heç olmasa? Biraz əllərli. Əllərli. Bu nə, arxançılıqdan irəli gəlir yoxsa? Hə, məsuliyyətsizlikdən? Nədir? Yox, ikisi də var. Məsuliyyətsizliyə baxa, boynunu alır ki, məsuliyyətsizdən. Gedirik marketə, gəlib onları sonra danışarıq. Alış-veriş eləmək. Nəsə geyinirsə, nəsə götürürsə? Hə, işlərəsə bir şey atın, gəlin. At, gəl. Deyirəm, nə yaxşı ki, bu havalar istiləndi. Çöldə qalıb donmaqdan canım qutardı. İndi təmiz hava alıram. Bu stol bərbat günündədir, çox bərbat. Göyləriniz təmiz ölmüş haldadır. Stolda sərqəsliyi var. Çox qatıdır. Elə mən elə fikirləşəm ki, qatıdır, amma dadım bilmirdim, qatıdır amma. Var şəxsən, adam ürək istəməz ki, yemək də yesin. Üzü qızarıb, içi bilmirəm necədir, amma bilinir ki, qurudur. Amma azından mərcinin yanında limon verməli idi. Çox üz gözlə turşuddun, nəyi bəyənmədin? Çox qır duzdur, dəhşətli dərəcədə duz var. Xoşuma gəlmədi o qədər. Normal. Xanım da hörmət edəyim. Öldə yemədim. Çox duzludur məncə də. Çox qatıdır kaşa kimidir və duzlu kaşa. Kartof çox iri-iri doğranıb. Mənə elə gəldi. Quruyub adama baxır, iştahı ötürür. Amma düzgün boynunuzu alın, iradınızdan incimiyin. İncimirəm. Yəni bir xarım şübrəsi deyil. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın, gəlin yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir, bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Xədicə, gəldi, çıxdıq səhnən bol marta. Bəli. İndi bol-bol alış-veriş eləyəcəyik, amma bu bol alış-verişi 10 dəqiqənin içərisində çatdırmalısan. Çatdıracağım. 10 dəqiqə çatdıracaqsan. Məndən soruşursan, yoxsa deyirsən çatdıracağım? Məndən soruşur, çatdıracağım, nə bilim. Sürətli olsan, çatdıracaqsan. Yaxşı. 21. 21. Neçədə də? 31-də stopdur. 31-də? 22 oldu. 32-də stopdur, getdin. Dünən heç nəyə bəyənmirdi, görək bugün özünə inləyəcək. Hanı səbətin? Hanı səbət. Mən qoyacam, sən get yox. Bir dəqiqəsi qaldı, indi bilmirəm o bir dəqiqə nə işə yarayacaq. Stop eləyirik, gedirik. Nəyə qosuncədə düzəldəndə üstə gələk. Hə, nə isə düzəliş eləməyə kömək eləyəcək. Getdik. Xədicə, bazarlığımızı elədik, marketdən cəmi bir dəqiqə qaldı. Bir dəqiqə indi nə iş və yarayacaq, orasını bilmirəm. Süpərdə yəqin olar ya da yeməyin. Nəyəsə, səhv qoyanda tez o bir dəqiqə, onu götürə bilərsən. Bəli. Deməli ki, evdə 1 saat 31 dəqiqə vaxtım var. Nə pişirəcəksən bu 1 saat 31 dəqiqə ərzində? Hasan dolduqlarına görə, bir də vaxta görə toyuq qızartması, bir də mərci, bir də keks. Nədən başlayırsan Ümumiyyətlə, yemək pişirməyin aran yaxşıdır. Hə, yaxşıdır. Belə düzdür. Belə efir üçün eləməmişəm. Öz ailəm üçün yəni pişirmişəm. Mərci heç hazırlamışsan, yaxşı alınır səndə. Bəli, bəli, bəli. Mərci, hə. Bazar
Yaxşı alınanlardan hələ nərd olur. Həsrətin masasına dedin ki, sadədir, sadədir. Nə gördün masada sadədir? Aha. Sadədir o adam deyər ki, sonra o çox gözəl, ondan da qat-qat üstün bir masa yemək təqdim eləsin. Hə. Səncə ona... Yəni, mənə görə sadə idi, yəni. Yaxşı da, sən bugün ondan artığını eləyə biləcəksən. İnşallah, çatsam, biraz ona da yüksəkli eləyəcəm. Yəni, yeməklərdə yoxsa masa bəzəyində? Masa bəzəyində. Nə bilim, heç ağlım bir şey kəsmir, amma deyir də, görək dediyi, əməli ilə dediyi üst-üstə düşəcək, yoxsa yox. Mən də onu bilirəm ki, həsrət bugün, sən ortalığa yaxşı bir şey çıxartmasan. Onu bilirəm, mən. Həsrət bugün day belə ağıyıb qara sərəcək. Hələ dünən onun öz evi də elə davranırdı, gör başqa evdə nə eləyəcək. Soğanın da yanır orada, operatorumuz da qarışdırır, sağ ol, Ruslan. Neyse, sənə uğurlar. İnşallah çatdırarsan. Hə, inşallah. Hərdən xatırladacam sənə vaxtı. Operatorlar buradadır, çəkirlər hər tərəfdən. Aha. Nə bilim, mənim gözüm bir şey sudan, zatdan heç nə içmədi. Amma görək də ortalığa nə çıxır. Gözüm su içmədi, sonra sözüm bir stəkan çay içim. Xədicəyə 9 dəqiqən qaldı. 9 dəqiqəyə gözəl masa hazırlamalısan. Həsrətin masasından gözəl olsun ki, o deməsin, mənim sadə masa dedim mənim masama. Niyə sənin masam mənim masama zəifdir? Yəni, elə hazırla ki, həsrətin masasından gözəl kölgədə olsun. Qalsın. Kölgədə qalsın. Tamam, sən. Başladıq. Tamam, başlayaq. Hər şey hazırdır. Bəli. Gəlim indi hazırlaşım. Hazırlaşmağa tələsirsən, bir masava bax, bir gör masan hazırdır mı gedib özünə hazırlayırsan? Hazırdır məncə. Hər şey yerindədir, süfrəni düzəlt heç olmasa. Budur. Bəli. Süfrənin masasından gözəl masa. Yeməklərə üstünlük verdim deyə süfrə qaldı. Yəni, süfrəni istədiyim dərəcə almadım, amma yenə də öz istədiyim kimi deyil. Buyur, gedəyini bir dəyiş. Bir gözəl bir masanı bəyənmir. Sadədir, sadədir deyirsə, sən gərək o masanın qabağına elə masayla çıxasan ki, yəni, o dünən bəyənməməklər və haqqın verəsən ki, yəni buna görə bəyənmirdim. Çünki mən daha yaxşısını eləyə bilirəm. Sən heç onu qədərin eləyə bilməyəcəksənsə, o qədər ağız büzməyə ehtiyac yox idi. Bunu bəyənmədim. Sıradan bir masadır. Nə bilim, bir rəfiqəm gəlib, bir dayım gəlib, xalam gəlib, belə-belə nahar süfrəsi açmışam ki, gəlin oturun, yemək yiyək. Salamlayıram sizi, yenidən xoş gördük. Necəsiniz? Yaxşıyam. Həsrət necədir dünənki gündən sonra? Sakitləşə bilib biraz. Dünənki gündən bəli, bəli, biraz sakitləşmişəm, ona görə ki, bilirəm ki, mənim... Rəqibim yoxdur. Hı, i̇ndi bugün onu da açıq bir də. Qonaqları da salamlayıram. Bugün Xədicənin evindəyik. Xədicə, buyursan da qonaqlarını salamla. Salam, xoş gəlmişsiniz. Gəlində damısından kişi görüşdüm, qarşıladım. İndi bilmirəm, xoşlarını gələr, yoxsa yox. Hamısı salamla, xoş gəlirlər. İndi həmişə siz gələsiniz deyimizəm, indi axırda biləcəm. Yəni, siz gələsiniz, yoxsa yox. Elə onda ilk həsrətdən başlayaq. Həsrət, necə qarşıladım? Xədicə və masası necədir? Dünən sənin masava sadə deyən Xədicənin masası necədir? Qarşılanmağa heç ürəyim açılmadı, yəni ürəyim açmadı qarşılanma. Adi bir insan kimi, məsələn, qonağı kimi yox. Hə, yalandan salam, xoş gəlmişsən, amma o qarşılanmaq başqa cür olmalı idi. Azından mən qonağı idim, adi bir insanlar kimi yox. Masaya da qalanda mən kişi xeylağı olaraq dünənki masam göz qabağındadır. Bugünkü bu xanımın da masası göz qabağındadır. Azından dünənlərin mənim masamda çox iradlar tutdu, göyərti ilə bağlı. Mən şəxsən belə bir bu formada, yəni mən buna aidiyyəti yoxdur. Göylərini təmiz ölmüş haldadır.
Bunlar doğran mal deyildi. Səliqəsiz demişdi. Bəli, səliqəsiz demişdi. Acilə bir kafeydə oturmuşuq, ailəm yol gedirik, yol qırağı hardasa oturmuşuq, rahat stolu gətirib bəzib, oradan yığıb pula yerdən gətirib qoyublar bura. Yəni azından stola hörmətsizlik edir. Mən belə masada başqa nə artıq, nə əsdiyi, nə var? Düzgün qurulmayıb bunlar. Mən borç işməyəcəm ki, gətirib bunu qoyub bura. Mərci olacaq, sulu yemək. Mərci olacaq, yəni ümumiyyətlə aidiyyəti yoxdur. Aidiyyəti yoxdur, stol bərbat günündədir, çox bərbat. Qrafinkədə adi sudur, azından bir kompot qoya bilərdi. Dünən qrafinkə olmalıdır dedi, qrafinkədə də bu kompot olur. Yox, adi su qoymalıdır. Adi qoymalıdır, yəni mənim fikrimcə, mənim fikrimdə onu qəbul etmirəm. Nargiləm, necədir masası, necə qarşıladı? Qarşılama biraz zəif oldu, yəni təm tarahını gözləyirdim. Üzürsən, səsim biraz batı. Stolda sərqəsliyi var. Mən həsət sözünə razıyam. Çatışmayan şeylər var, məsələn. Eyni şey demək istəməzdim. Məsələn, burada salatın doğramışım. Əzilib, üzülüb. Aidiyyət olmayan göyərtilər çağı buradadır. Xiyarı, məsələn, dünən mən bir şey dedim sizə, belə doğramırlar, məsələn, mən bildiyim qədər. Çünki o zaten o balacadır. Onu ancaq götürüb yeyirik. Qalan, yəni çatışmayan şeyləri gedişatlı deyəcəm. Zakir, necə qarşıladı səni və masasını içəri? Çox yaxşı qarşıladı. Bircə deyəsən, səni yaxşı qarşıladı. Bəlkə də. Bircə də ki, belə də. Belə də. O nə idi? Pomidorun üstündə belə çıqlı-çıqlı xiyar nəsə var. Vaxtı yorulmayayım ona görə. Bəlkə onları qaralayıram. Masada başqa qüsurlar görmürsünüz. Mən deyim, pomidorların üstündə pomidorların özəyi qalıb. O çiçək deyirlər, özəyi deyirlər, nə deyirlər. O qalıb, kəsilməyib. Turşu xiyarın üstündə niyə təzə pomidor? Mərci şorbası yiyəcəksə, tutaq ki, bu mərci şorbası üçündür, bu da dərin qabdır. Yəni, bunlardan ikisindən biri mərci şorbası üçündür. Yəni, iki dənə dərin qab. Cəngəl bıçaq heç biri yerində deyil, hərədə bir cürə qurulub. Bıçaq ümumiyyətlə yoxdur. Biz toyuq kartof yiyəcəksə kəsmək dünən özün tələb eləyirdin ki, və bakal məndə biri solda, birində sağda, birində bəyinki ümumiyyətlə o tərəfdə. Ortalıqda. Məndə yoxdur. Mən özüm əziyyət çəkəcəm, özü yerimi özü düzəldəcəm. Hə, yəni hansı harda gəldidir. Və bayaq bu bıçağı qoydu bura. Özüm də soruşdum ha, ki bu bıçağı bura niyə qoydu? Solda kimsə vuracaq. Dedi, nə bilim, tort kəsərsən. Dedim, tort şirniyyat masasında kəsiləcək. İndən niyə qoyursan, götürür, qalsın, götürürsən, dedi, qalsın. Bilmədim bu bıçağı bura niyə qoydu. Ağzından bu bıçağı təmiz qoya bilərdi. Ümumiyyətlə, bu bıçağı indi masada soruşuram səndən. Bunu bura niyə qoydun? Nə kəsəcəm? Ehtiyac ola bilər. Nəyə? Nəyə ehtiyac ola bilər bu bıçaq? Toyuğu kəsməyə. Yə, mən niyə toyuğu kəsməliyəm ki masada? Sən niyə toyuğu doğrayıb gətirmirsən? Nəsə ki, bu onu belə qoydu bura. Mənə doğru qoydu da, nə deyim? Hələ subaydı, biləsəm. Yəni, xəyələ xanım... Yəni, subaydı edənəndə gətirib stola bıçaq qoysərdir. Yəni, bir xanım olaraq, stolu, yəni burada xanımlığını göstərmir ki, yəni bu stol xanım bəsidir. Mən ən çox yemək üstünlüyü verdim, yəni hamısını çatdırdım, süfrəyə yəni çatmadım. Bəs dürənlərim, stolun üstünə baxdın, iradlarını bildirin ki, bu düzgündə öyle, bu düzgündə olmayıb, stolda bir safetdə olmayıb. Bu safetqanı bura belə attın, onu ora attın, mənə ümumiyyətlə gətirib qoymadın, 4-5 dənə də ortalığa attın. İkimizə biri qoyubdur, ikimizə biri var. Yəni, safetləri belə... Yəni, bərbat, çox bərbat şəxsən, adam ürək istəməz ki, heç yemək də yesin burada. Yəni, bu forma, çirkin formada. Göylər yuğulmayıb, göylər heç seçilməyib. Yəni, düzcə, hamısı sap-sarı, keçələrdən qalan göylərdir bunlar. Xaladiyyətdə də qalmayıb, bəlkə şikapında da altınları çarxlamışam bunlar. Bunlar, bu stola çıxası bir şey deyil, yəni onu demək istəyirəm. Azından bir xanım olaraq səliqəli olmalıdır. Və dünən sənin masanı var, sadə bəyənmədi. Bəyənmədi, amma yaxın ki, göz qabağındadır. Hər şey göz qabağındadır. Mən şəxsən öz masamı tərifləmirəm sizin masamı. Bilsən ya, göz qabağındadır hər şey. Özün bilirsən ki... Yəni, deyirsən ki, müqayisəyə belə gəlmir, hə? Yox, heç uyğun gəlmir. Yəni, mənim masam demək olar ki, lider. Yəni, özüm də bilirəm ki, lider özümə.
Ben səliqəm, təmizliyim, ağzından... Onu indi bilmiyor məsələ qonaq. Stəkanların bərbat formasında. Digər qonaqların masasını görmədən lider. Bugün, bugünkü gün lider ola bilərsən. Bugünkü gündə liderəm. Ha, bugünkü gün. Hələ iki iştirakçımız var qabaqda. Görək onlar nə masa düzələcəklər. Amma ki, yəni, bir şey deyim, çox iraq tutanlar heç vaxt gəlib sonra yaxşı masa ortaya çıxartmırlar. Niyəsə? Xəyli xanım, bir söz deyim. Məsələn, ben bugün Xədicədən çox belə möhtəşəm masa gözləyirdim. Niyə? Çünki o dünənki masaya çox sadədir, çox sadədir. Mən dedim, indi gör Xədicənin masası necə mürəkkəb, necə zəngin olacaq ki, bu masa ona sadə gəlir. Məsələn, mən əgər gördüyüm masadan yaxşı masa hazırlaya bilmərəmsə, o masaya sadə demərəm. Və menyusunda bugün mərci şorbasıdır, ikinci kartof toyuq qızartmasıdır və üçüncü də keksdir. Birinci mərci şorbasından başlayır. Buyur, təqdim. Çox qəliz yeməklər hamısı. Yəni, bu ironiya idi. Ümumiyyətcə deyirəm, bu çox qəliz. Kinayə idi bu. Yəni, asan şeylər düşünürsən. Ümumiyyətcə, dünən danışdığına uyğun bugünkü gündə heç nəyi görmədim. Şorbası təqdim elədi Xədicə. Əvvəlcə dadına baxıb bilərik, o heç dadını biləcək. Görünüşündən biraz danışaq, kıvamından, görünüşündən. Necədir mərci şorbasının görünüşü? Nara, səninlə başlayırıq. Buyur. Səliqəsiz qoyulub, məsələn, burada göstərə də bilərəm. Qabın ətrafına yayılıb. Çox səliqəsizdir. Görünüşü, məsələn, mən olsaydım, şüyüd qoyardım. Onu üyüdür qoymuşsan da, üyüdürüb. Neyləmsiz? Blenderinə üyüdür qoyulur. O heç o içindədir, məsələn, həsrət bəy dekorasiya vermişdi, məsələn, şüyüd qoymaq olardı. Normalda biz restoranlarda oturanda mərci, həm də indi baxa bilərəm də, yəni, çox qatıdır. Biz mərcinin sulu. Mərci iki cür olur, bir sulu, bir də bu forması. İki cür qoyardığından da sizdən. Mən bir dibən bir cürəsini çalışırdım. O variantı xoş deyirəm. Əzim, bu harda görülmüş. Yəni, üzülmüş var, ya bilindir. Xaşıldır, sadəcə olaraq bu xaşıldır. Yox, qatı mərci, bu mərci deyən növ yoxdur. Mərcini qatı pişirən var, bunu pişirən var. Mərci, yəni, mən qatı pişirmişəm də, yəni sulu forması. Yəni, mən onu deməz, dedik iki cür olur, mən işləmə deyikdim. Yox, yəni sulu forması, yəni qatı eləmişəm də, sulu eləməmişəm, o mənada. Dadına ustu birazdan baxacaq. Baxarsın. Bu qədər. Zakir, necədir görünüşün? Elə mən elə fikirləşirəm ki, qatıdır, amma dadım bilmirdim, qatıdır amma. Dad da var, yəqin. Həsrət, mərcin görünüşü? Mərcin görünüşü adidir, yəni o qədər də irad tutmuram görünüşündə. Mərcid də, yəni, bu rəngi olur, biraz qırmızı da ola bilər. Amma azından mərcinin yanında limon verməli idi, limon olmalı idi, göyərtisi də qoyulmalı idi. Ümumiyyətcə, mən bunun, yəni, heç fikirləşmirəm ki, bunun dadına da baxam. Çox qatıdır. Yəni, bu, hətta bunun altında, boş qapda yulmayıb. Yulsaydı, burada bir sınıq var, göstərə bilərəm. Nə var? Yulu bu, onu metalıdır yəni. Söyləyəm. Yəni, bu formada buraxıb da, yəni. Sınıq. Yəni, belə buraxıbdır. Hökumət bunu belə buraxır. Yəni, bu istehsası, yəni bunu belə buraxır da, kireyli qırıq buraxır. Mən bunların ikisindən də imtina edirəm, heç dadına da baxmaq istəmirəm. Necə məsələ idi? Bəs necə qiymət verəcəksən? Sıfır. Həm görünüşünə, həm də, bəli, baxmıram. Sıfır verə bilməzsən, çünki o onu hazırlayıb. Yox, mən qəbul etmirəm. Sıfır o vaxt verilmiş ki, o hazırlanmayıb. Azından boş qap bərbat formasındadır, yanım qarşımdadır, mən özüm xəcalət çəkirəm. Həm də o mərcisindən dadına da baxmaq istəmirəm. Görünüşündə heç ümumiyyətcə görünüşü mərcidir, amma çox qatıdır və imtina edirəm o pişirdiyi o yeməkdən. Mən də öz fikrimi deyim ki, qatılıq öz yerində çox qatıdır. Bu şorba deyil, bu kaşadır. İkincisi, keşniş deyirsən, blenderdən keçirib qatmışam içinə. Mərciyə keşniş vurulmur, nanə vurulur, quru nanə. Rəngi tünd ola bilərdi biraz, yəni qırmızı ya çalan mərci rəngi, rəngi qaçıb bunun. Tomat vurmamışsan. Vurmuşam, hamısı üydünü. Limon mütləq olmalı idi. Limonun mütləq olmalıdır, bəlkə limon biraz hələ bunu duruldardı, olsaydı, o da durulmur. Yəni, mərci şorbası gəl məni ye deyən şorba deyil. Hazırlamışsan, amma indi qatı çıxmağına da bəhanə gətirirsən ki, iki cür şorba olur, qatı duru, elə olmur. Şorba bir cür olur, indi çox qaynatmışsan, suyu çəkilib. Amma, yəni, bu, o mərci deyil. Amma yenə də dadına baxın, bəlkə dadı yaxşıdır.
Nərgilə çox üz gözlü turşudun. Nəyi bəyənmədin? Çox qırduzdu. Dəhşətli dərəcədə duz var. Mədəm ağrıdı. Çünki mən tez su istədim. Yəni bunu bilə-bilə tökmürsən özün. Çünki dünən əslində... Əlindən dağılmayıb duzdur, Emin? Özü də baxdı. Dedim, bir özün də baxdı, bir qaşıq. Ah, hə, dedi. Özü də şoka düşdü. Yəni qırduzdu. Yəni olan bir şey deyil. Burada bir yalan bir şey yoxdur. Həsət bəy də çox tuzsuz şit gəldi mənə. Burada da çox tuzlu gəldi. Ola bilər. Bəlkə deyirəm, mənim ağız dadımda fərqli var. Yox, həqiqətən. Yox, onca siz mənimlə bişirdiyim yemək idi, ağız dadı. Sadəcə olaraq bəyənmədim. Mən onu yiyə bilərəm. Mən onu yiyə bilmərəm, yəni. Çox tuzludur. Zakir, sən də yemədin, qabı kənara qoydun. Həqiqətən də çox tuzludur, hədsiz. Gözün yaşardı tuzluluqdan hətta. Bəyənmədim. Həsrət dadına baxmadı. Yox, baxmadım. Mən bildim ki, yəni görünüşümdən yox. Görünüşüm rəngi mərcidir, amma biraz bəlkə siz dediyiniz kimi biraz qızartı olsaydı, bir dənə limon olsaydı, bəlkə nə tərsə bir qlov gəlib yemək olardı. Amma mən onun görünüşünü qatılığından hiss elədim. Bir də onun içində olan bir ədəvalar var. Ondan hiss elədim ki, o yeməli deyil. Ona görə də yemədim. İkinci yeməyimizə də ümidimiz. İkinci yemək kartof toyuq qızartması. İnşallah ki, onun içində duz dağılmayıb. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın. Gəlin, yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir. Bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Toyuq kartof qızartmasını Xədicə xanım təqdim elədi. Əvvəlcə bir görünüşünə fikir bildirək. Bu dəfə də ilk Zakir deyəcək. Zakir, necədir kartofun toyuğun görünüşü? Görünüşü? Belə də, valla, yəni, o deyil. Necə o deyil, yəni ki, çox xoşuma gəlməli, görünüş olaraq. Çünki... Nə deyim, valla? Siz də özünüz yaxşı bilirsiniz, yəni ki, qadınsınız. Mən bilirəm, sən nə bilirsən, onu deyil. Yəni, çox xoşuma... Nə ürəyincə deyil? Görünüşü yağlı görünür, quru görünür, səliqəsiz görünür, yəni nədir sənə rahat edir? Görünüşsən, quru görünür, amma mən hiss edirəm ki, çiçə yağlıdır. Həsrət, kartof toyuğun görünüşü nə deyir? Zakir müəllim düz vurğuladı, əlbəttə ki, bu görünüş deyil. Yəni, kartof solğun haldadır, ona görə ki, çox yağda, uyğunun içi yağlı olduğu üçün o formada solğundur. Qaldı ki, bu toyuğa, toyuğun azından qanadlar kəsilməli idi, bunlar olmalı deyildi. Yəni, qızarmayıb. Qızarmayıb? Yox. Qızarmayıb, elə ona görə üzvüzə baxdı. Çox yağlıdır, çox yağlıdır. Dəhşət dərəcədə yağlıdır. Dadına baxdı, səsətdə? Dadına baxmamış hələ ki, mən onu fikirləşirəm ki, onlar ikisi də yağın içindədir. Ona görə də ürək istəyən effekt orada olmuyor. Siz elə fikirləşirsiniz? Bəli, mən bəyənmədim, görünüşdə bəyənmədim. Nərgilə? Kartof çox iri-iri doğranıb, mənə elə gəldi. Çox elə bir böyük doğranıb. Yəni, Magdozdakı kimi şey pişirməli deyirdim ki, ev kartofudur, yəni ev şəraitində pişəndir kartofudur. Olsun, bizdə də evdə pişirir məsələn, amma belə deyil yəni. Böyülükdə yəni görməmişəm. Ev şəraiti yəni yeməkdir, restoranı alıb gətirməmişəm. Sonra bu toyğun yanda bu boydu qaşıq. Heç. Mən də... Mən bir de çömçə yoxşatdım, dedim ki, çömçə. Çömçə deyil. O stakan durub qabağımda görmürəm ki, bunun uzunluğu nə qədərdir. Bu boydu qaşıq, yəni biraz çatmadı mənə. Əsəd bəy vurguladığı kimi bunun bu işi yaşı olmamalı idi, mən belə bilirəm. Bu qədər. Yağlı olmalı görsənir. Buradan baxanda... Dadına baxarsın, bilərsiniz. Buradan üzümüzə baxır. Kartoşka dəmitsin, onun kimi yağlıdır. Buradan da görsənir. Dadına baxanda qiymət verəcəyim. İnşallah. Məncə də toyuq quruyub, üzü qızarıb, içə bilmirəm necədir. Amma bilinir ki, qurudur, belə soçna deyirlər də, elə qalmayıb. Toyuq quruyub, qanadı da üstündə belə
quruyub adama baxır, iştahı öldürür. Bu hissəsi elə yaxşı bıçağı qoymuşdum. Bu hissəsi tamamən, bax. Yararsın. Bu nədir? Dərisidir, quruyubdur, yanıb. Yanıb, ayrılıb artıq. Bəli. Sən bilmirsən elə bu bıçağı qoymuşsan, onu başqa bıçaq kəsməz. Biz o bıçaqdan yalnız bu qanadları kəsə bilərik. Bunu da kəsə bilmək lazımdır. Bəli, bu qanadı tut. Apşı çıxdı deyəsən. Qanadın o hissəsi kəsilməlidir. Kartof içi əgər yağlı olmazsa, ki içinə yağ yığmazsa, çeynəyəndə ki yağ adamın ağzına axır, elə olmasa, yəni kartof qızartmasıdır. Yəni kartof qızartması həmişə deyirəm, elə bir yeməkdir ki, hamı xoşlayır. Əzilmişində, qızarmışında, yəni hər cürəsini xoşlayır, amma düzdür, bu yarışmadır, sən efirə, ekran qarşısına, İştirakçı qarşısına çıxardırsanız, onlar çox gözəl formada səliqəli olmalıdır. Kubik formasında doğranmalıydı. Uzun sov da ola bilər, amma səliqəli yəni qaydasında. Bir də ki, isti, sən onların üstünə göyərtini səpmirsən deyə göyərtilər ölüb. Onu axırıncı gətirən anda da, yəni töksəydin, onlar daha şey qalardı. Hamısı bax, göyərtilər bilir ki, onların istiliyindən ölüb, yapışıb toyuğa da, yapışıb kartofa da. Yenə də dadı, buyurun. Görünüş bəzən aldadıcı ola bilir. Kartof toyuğun dadına baxdıq. Bu dəfə ilk həsrətdən başlayıram. Çünki həsrət bayaq dadına baxmadı, amma indi az da olsa yedi. Necə idi həsrət? Hə, kartof ümumiyyətcə çox maraqsız oldu mənim üçün. Yəni kartofun dadını tuta bilmədim ki, kartof... Maraqlı kartof necə olur? Yəni, azından bir kartofun dadını hiss eləməli idim. Kartofun dadını hiss eləyə bilmədim, çünki yağda çox olub, yağın dadı məni vurdu, kartofun dadını hiss edəmədim. Ətdən də bir balaca yedim, ümumiyyətcə yeyə də bilmədim. Sözün düzü acı idim, istəyirdim yemək yeyəm. Amma belə getsə, mən bu gündə acda qayıdıb çıxıb gedəcəm evimizə. Bəyənmədim. Heç cür bəyənmədim. Ya dadını hiss edə bilmədim. Ümumiyyətcə, duz üstüyot da yoxdur ki, üstü onun üstündə. Davab geliyəsən, nəsə yiyəsən bir dikə. Çox bəyənmədim, çox xoşuma da gəlmədi. Ümumiyyətcə, xoşuma gəlmədi. Nargilə. Nargilə. Stolda həqiqətən duz yoxdur. Mən bayaqdan duz axtarırdım. Keçimizi kartoşkanın üstünə vurum biraz. Kartoşka çox duzsuzdur. Yəni, bıçaq yoxdur ki, bunu yiyə biləyim. Hə, sizə qoyub bir dənə. Mən məcbur oldum, çünki belə yedim. Əslində... Sən növbəyib gözləyərdin də, bıçaq görsən ki, fırlanır. Yəni, mən bunu belə yemək məcburiyyətində qaldım. Bıçaq. Xoşuma gəlmədi, həqiqətən. Yəni, belə gözləmirdim açıqı. Yəni, dünənki iradlar bildirəndə, mən dedim, indi... Amma dünənki iradlardan sən də bildirmişsən. Görəsən, səndə nə gözləyəcək? Sabah inşallah mən də gələcəm. Zahir. Nə deyim, valla? Sən elə iki gündür, nə deyim, valla? Xoşuma gəlmədi o qədər. Normal. Xanım da hörmət eləyək. Bəzi qüsurlar nəzərə bax. Bəy də hörmət eləyək, xanım da hörmət eləyək. Hörmət etmək, bu süfrədə hörmət etmək, düzgünlə hörmət eləyək. Yəni, nə var onu deyirik də biz, yəni süfrədə çalışmayanlar. Dürənlərim, üzr istəyəm, mənim stolumda, masamda hamınız hörmət etmədiniz mənə. Üçünüz də mənə hörmət etmək. Bəzi ekran arxasında qalan qüsurlar var ki, onları nəzərə alaraq. Nə lazımdır, qalıq, xeyr, elə deyil. Dünənlərin mənə necə cavab vermişdiniz, qiymətləndirmişdiniz? Xanımda əlbəttə ki, xanıma canımız qurbandı, xanım kimi. Amma qaldı ki, bugünkü gündə yarışmadan gedir, qarşımıza çıxartdığı yeməklərdən gedir. Və onların görünüşündən və də həm də dadından. Bunu da nəzərə alaq ki, yəni saat söhbəti var, mən saat... Yox, onu biz nəzərə almırıq. Saat hamıda var, təkcə səndə deyil. Nəzərə alınmır. Pişirdiyin, ortaya çıxartdığın düzgün qiyməti verilməlidir. Bud götürdüm. Yox, budu göstərmək istəyirəm. Budun bir dənə də kənara sümüyü var idi. Bud dibinin üstündən ətini qopardı, amma sümüyü qalıb.
Yəni bu but dibinin sümüyüdür. Onu bir yerdə qopardırsan, butdan ayırsan, ətin ayırmasan sümüyü belə bu böyründən də bir antenası çıxır. Bəlkə görünüş üçün qoymuşsan da ola bilər. Bu nə görünüşdür belə? Və kartofdakı şit idi. Çox yağlı deyildi. Mən daha çox yağlı gözləyirdim ki, onun içindən yağ axacaq. O dərəcə yağlı idi, amma duzu qətiyyən yox idi. Sən elə bil ki, buna duz vurmaq istəyirsən, çaşıb o duzu təzədən mərciyə vurmuşsan. Mərciyə iki dəfə duz vurmuşsan, buna bir dəfə də vurmamışsan. Bu, belə bir şey olub deyəsəm. Və nəysə, biz keçirik indi çay süfrəsinə. Görək, çay süfrəsində bəhlə təriflədiyi keksi necə? Necə çıxıb keksi? Mənim üçün əla indi sizin ağızdadır, zibinə uyğundur yoxsa yox? Sizin üçün hər şey əladır, sizin üçün hər şey əladır, bizə də lazımdır, bir yoldanına baxaq. Və biz indi çay süfrəsi hazırlayacaq, biz deyəndə ki, Xədicə, buyur, yemək masasını topla və çay süfrəsi hazırla. Hazırdır. Birinci ümumilikdə çay süfrəsinin görünüşünə fikir bildirəcəyik. Çünki qiymət verəndə masa görünüşü həm çay, həm yemək süfrəsi ümumili bir fikir bildiririk, xal veririk. Və sonra da keks. Keks və sadəcə niyə belən içində qanadlarını salladı? Mən çox maraqlıdır. Keksə də bir fikir bildirək. Bir dənə həsrət. Çay süfrəsi necədir və keksin görünüşü necədir? Çay süfrəsi çox sadədir, adi bir süfrədir. Mən xoşlanmıram ümumiyyətcə çayı bu qədər doldurmağı sevmirəm stəkanda. Bir balaca çox belə... Bəli, bir balaca... Dünən səndə İraq tutmuşdular ki, çox azdır. Bəli, aşağı olmalıdır. Bundan da keçək paxlavalardır, dükandan alınmalıdır, alınanda o adi, o nəlbəkdə yox, başqa bir formada, qabda olan ikisini bir yerdə də qoya bilərdiniz. O daha da çox gözəl, maraqlı olardı. Boşqabımız da, şirniyyat boşqabı da çirklidir, çəngəldə çirklidir, yuyulmayıb, təmizlənməyib. Keks də, özünüz bilirsiniz ki, keks deyil bu. Nədir? Adını deyə bilərsiniz, keksdən başqa nədir? Bu elə bil ki, hər şeydən küskün bir şirniyyatdır da, yəni bunu ad tapıb qoymaq olmur. Yəni bu formada əyişdir. Gəl adını qoyaq, bu keksin adı nədir? Adını qoyaq... Nə? Yarpaq. Nə deyim, bu... Bağa yarpağı. Yarpaq rəngəl. Bağa yarpağı. Yəni keks deyil o. Məncə də elə. Ümumiyyətlə, ya görünüşdə, ya da kəsilişdə, yəni o keks deyil. Keks də kəsilir ki, keksin kəsilir qaydası odur. Qaydası odur, ona hörmətsiz yanaşmışsınız. Ona elə bil ki, bu formada deyil. Sən niyə keks hörmət qoymursan? Hörmət qoymuram, onu normal kəsmişəm, yəni öz qaydası. Sən öz fikrində ola bilər o, yaxşıdır, amma süfrəyə qoylası bir şey deyil. Mən sadəcə siz evimə qonaq gəlmişsiniz, sizin yəni hamısı da sakit, hörmətlə qarşılayıram. Əlbəttə, hörmətlə qarşılaması, ona görə ki, iradlarınız deyilir, özünüz bilirsiniz ki, həqiqətən də bir xanım görüləsi iş deyil bu, yəni sizə aiddir bu. Yəni xanım bu qədər, yəni urvatsız olan nədir, keksi sizə elə bir hala qoymuşsunuz ki, şəxsən mən yenə də deyirəm, bu elə bil ki, yarpaq dolmasıdır, bağ yarpağıdır, nə bilim, dağ kişişidir, nədir, belə sallaq-sallaq, bunu bir keksən, xanımsız, adına xanımsız. Neynəməliydim? Hörmətlə yanaşır, qarşınızda qonaqlar... Şüyüt qoymalıydın ortasına? Şüyüt qoymalıydın, çiyələk də olardı əslində. O çiyələk keksi, normal ev keksidir. Sizin dediyinizə görə deyirəm, keksi o kişinin görmədim, stolunuzu görmədim, süfrənizi görmədim. Hörmətlə yanaşıram, sakit qarşılam. Siz kimi stolu vurub getmirəm. Yəni, hamınıza hörmətlə yanaşıram, gəlmişsiniz, xoş gəlmişsiniz. Başqa nə deyə bilərəm? Yanına bəyənmədim. Bəyənmədiniz, o sizin şəxsin fikrinizdir. Çayində iraq tutdum, çox doldurum. Siz kimi bura kimi qoymamışım. Çəngəl çirkili, çəngəl çirkili. Hətta bayaqdan fikir verirəm, Nə? Nədir ki? Ola bilər. Ola bilər, amma düzgün boynunuza alın, iradınızdan incirməyin. Mən incirmirəm, mən sadəcə. Yəni, bir xanım süfrəsi deyil bu, bir xanım süfrəsi deyil, onu deyirəm. Nargilər, buyur sən. Mən dedən gecəydim, bayaqdan baxıram, Tayyikan bəyə qədən. Gözlə görəcək dişlər var idi. Çik deyil o. Göynədə va gedir, hətta gedir. Gedir, yox, çik deyil. Aha, getdi.
Boş kabın yerine. Yani bunu bir şampunla yine. Hanım, boş kabın özündə bu naxışlar ola bilər. Boş kabın özündə belə çirk olmur. Çirk, onu siz təmizləməlisiniz. Yox, yox, yox. Və çəksin, mən deyərdim, belə qabda yox, daha düz qabda qoyulsaydı, ən azından bu qədər sallanmazdı. Daha görünüşü başqa cür ola bilərdi. Kəsilmə qaydası xoşuma gəlmədi. Nə tər gəldi kəsilib, böyük, kiçik, xırda, böyük, belə. Sizi də görərik, Nalıqan. Mən keks pişirməyəcəm, yəni burada gördüyümü deyirəm. Çayda Əsrət bəyin dediyi kimi dodaq yeri bizdə də qoyulur, yəni biz həmişə dodaq yeri qoyuruq. Nəlbəkilər də qoyulur, eyni şey, razıyam sözlərlə, bir qap da qoysaydı. Sonra konfetlər niyə yarım çıxdı, məsələn? Vazına görə, özünə görə. Onda vaz balaca qoyardı, konfet içində dolu görsənərdi. Bu qədər. Zakir hələ təmizli işlərinə baxır. Sürtür. Bərbatdır, bərbat, çox bərbatdır qablar, bəli. Nə deyim, buna həqiqətən də keks, yəni görünüş olaraq yəni keks kimi görsənir. Nə kimi görsənir, Zakir bəy? Keksin balası kimi. Bala keksdir o. Mən də keksin, bala keksdən danışım. Sən marketdən 2 qabartma tozu götürdün. Bu sənin bu keksini, 2 qabartma tozu qabarda bilmədi mi? Yəni, bir də ki, isti-isti yığmısan qaba, düz qaba yığmalıydın. Düz. Qabdan bu qırağa çıxıb isti deyə, hamısı elə bir ki, qağaya kimi... Pavorotda hamısı durmuşacaq. Hamısı qağaya kimi qanadların salladıb dayanıb. Bu forması, indi bax, məsələn, göstərirəm. Hamısı belə əyilib, qanadları sallanıb kənarlardan. İndi mən o yemək üçün gələk ağzımı o forma dəyişmək üçün. İkincisi, kamera yaxından götürsə, xəmirdir, bax. Bax, görürsünüz? Görsən, heç pişməyib. Pişməyib, bəli. Çiğ xəmirdir. Buna qabartma sözü unutmusan. Unutmusan? Bəlkə ki, vanil vurmusan, qabartma sözü vurmamısan. O da ola bilər. Yəni ki, bunda qətiyyən, nə soda, nə qabartma sözü, bu xəmirdir. Bildiyin çiğ xəmirdir. Pişməyib. Sonra da üstünə şəkər pudrasını da setqadan keçirdi bu səpillər. Setqasız elə paketlə deyəsən səhvimsən, bir yerinə lopa düşüb, bir yerinə heç düşməyib bir yerində. Onu setqaya səpirlər, oyundan səpirlər. Yəni, baxanda artıq bilinir. Bildiyin xəmirdir, yəni bu xəmiri yemək bilmirəm, olacaq yoxsa yox. Yəni, bunu yeyib, yəni harasa getmək istəyirsə, yəni mən cümal edirəm ki, vaxtında yeyib çatmaq olmayacaq harasa. Yəni, bu bakı belə salt olurur. Bunu əslində özü eləyib ki, bəzək üçün özü eləyib. Gülürsüz, amma... Tən ortada olan desin, bala yaxşıdır. Yox, hamısı. Bax, üst qatına bax, xəmirdir, yuxarı səsinə. Qaranın altına bax. Sən nə lazım böyle? Keks lazım, ye geçsin də. İndi keksin dadına baxacaqsınız, baxmayacaqsınız, amma keksi yiyə bilməsiniz. Burada tort var, tort da nə münasibətləndir. Bugün mənim ad günümdür. Gəldim, gəldim, yaşlasın. Ad günümdür, mübarək. Ad günümdür, mübarək. Ad günümdür. Çiydi, xəmirdi, yumurtanın iyi gəlir, pişməyə baxır. Bir iyiliyə. Oradan gəlir, özüm oradan istəyirəm. Uzaqdan vurur. Yəni, ona görə o mətudu deyə yiyə bilmədim. Zakir? Zakir necədir bala keksin dadı? Bala keks? Bak, bala keksdir. Xoşma gəlmədi. Tort yiyordu. Əsrət? Ye öl də, yəni o deməkdir. Ye öl də. Ye öl də, yəni mən ondan bir tikə qoydum ağzıma.
Odum qaldı burada, nəfəsim kəsildi. Öləndə də vurmaq qorxusundadır. Həqiqətən də çox qoxu gəlir ondan bir dənə. Tam da gəlir, qoxu da gəlir. Yəni yox, bəyənmədim. Qoxu da mən deyim tamaşaçılara yumurtanın qoxusudur. Çünki bişməyib. Bizdə yumurtanı iyi gedir. Şu toyuğun altına yumurta qoyurlar. 10-cu çıxır, 2-si 3-ü qalır. Lap yumurta. Elə bil ki unla bişib bu. Ya çox iyi, çox pisdir. Həqiqətən çünki xəmirin çiyidi, xəmir bişməyib. Çiy xəmirdən də çiy yumurtanın iyi gəlir də. Bişməyib, baxa, pişsəydi o iyi gedərdi. Və əyləncəyə keçmək istəyirdim. Ki? Keçə bilmədik. Niyə? Çünki xanım deyir ki... Yəni, belə gedişlə dəməmişdəsən. Fikirləşmişdim, amma ki, yəni mənə belə... Deyir, heç nəyi bəyənmədilər, mən bunları niyə əyləndirməliyəm? Mən bunları niyə əyləndirim? Bəli, düz vurguladınız. Ona görə də mən də əyləncəyə... Bir şey də var, özünü sıfır alacaqsın. Amma onu da xəbərdarlıq edək, sıfır olsun. Alacaqsan. Olsun. Bəlkə əyləndirsəydin, bəlkə əyləndirsəydin. Yox, mən klozat deyiləm, kimisə əyləndirim. Bəstur əllərim mənə deyirdin ki, yox, niyə əyləndirmirsən? Mən əyləndirməyi demədim. Mən dedim ki, mahnınızı yəni bəyənmədim. Əyləndirmədim. Yox, bir dənə ağzından. Bir mahnı oxuya bilərsiniz. Ya bir dənə rəqs edə bilərdiniz. Nəsə bir əhvalat danışa bilərdiniz, gülərdik. O da ola bilərdi. Dediklərimiz heç bir məndə yoxdur. Bəlkə ola bilərdi. Yəni iradlarımızın dediklərimizi yox, sadəcə olaraq gördüklərimizin heç biri sizdə yoxdur. Ağzı sakit durdum, qıraqdan yəni izlədim bir-bir, analiz elədim. İndi mən yəni sonra qərar verdim ki, yəni bunlar məni belə İradlar bildirir, sən onları niyə bəyənmədin? Mən duran hər bir söz dedim, yazıcıdan. Sən onları eləmirsən ki, öz verirsən. Dedim ki, mən haqqına deyəcəm. Yenə də seçim sənindir, məsləhət sənindir. Əyləncə istəmirsənsə, biz də elə bu şirniyyat masasından qalxıb gedirik. Səs verməyə. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın. Gəlin, yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir. Bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Xədicənin evində qonaq olduq. İlk olaraq masa düzümündən danışmaq istəyirəm. Sadə, sıradan masa, hansı ki evə bir yaxın bir qohumun gəlib masa açmışsan ki, gəlin nahar eləyək, elə bir masa idi. Masasına verdiyim qiymət 5. Masa haqqında ümumiyyətlə yəni bir qadının edəcəyi bir şeyləri yəni eləməmişdi xanım. Yəni həqiqətən də bəyənmədim. Masa verəcəyim qiymət də Xəcə xanımın masa bəzəyini bəyənmədim, çox sadə idi, qüsurlar çox idi, bir xanım idi, yəni çalışdığım qədər istədim çox irad bildirməyim, amma alınmır, çünki həqiqətən çox iradlar vardı, masa bəzəy çox zəif idi, heç bəyənmədim. Masa bəzəyinə verəcəyim qiymət 1. Masası heç cür xoşuma gəlmədi, bərbat günündə idi, ümumiyyətlə düzülüşü də pis idi. İstəkanlar da çirkli idi, boş qaplar da çox çirkli idi, yeməklər də çox dadsız idi. Masaya da verəcəyim qiymət... İlk yeməyim mərci şorbası. Heç xoşuma gəlmədi. Həm çox qatı, həm qır duz, duz qutusu sanki əlindən dağılıb yeməyin içinə. Nanəsiz, limonsuz. Mərcisinə verdiyim qiymət... Mərci supuna gəldisə, o mərci supu deyildi, yəni... Heç uzun-uzadı danışmaq istəmirəm. Mərci supuna verəcəm qiymət. 1. İlk yemək mərci supu idi. Mərci supu çox duzlu idi, heç bəyənmədim. Mərci supuna verəcəm qiymət. Mərci supun heç dadına baxmadım. Ümumiyyətlə, görünüşü adi düzdür. Mərci görünüşü var idi, amma xaşıl idi o. Bərbat formasında idi. Həm də qonaqların dediyi üçün də çox duzdu idi. İmtina etdim, dadına baxmaq da heç fikrim olmadı. Mərci supuna verəcəyim qiymət də 1. Kartof toyuq qızartması çox qurumuşdu toyuq, duzsuz idi. Özü də toyuğu haradan gəldi, doğramışdı deyə day belə dağınıq formada. Kartof da yağlı və duzsuz. Kartof qızartmasına toyuqla verdiyim qiymət 4. Toyuq kartoşka həqiqətən də düzdür kartoşka yağlı görsənirdi, amma
yağlı değildi, normal idi. Hatta ki, toyuqda ki, belə də ona verəcəyim qiymət. Kartoşka toyuq ikinci yeməkdə vermişdi, kartoşka pişməmişdi, duzu yox idi, şitiydi. Toyuq yaxşı idi, yaxşı deyildi, xoşuma gəlmədi, çox yağlı idi, hətta yemək olmurdu. Verəcəyim qiymət 1. Qaldı ki, toyuq kartof, o da bərbat formasında. Ona görə ki, görünüş kimi də deyil idi, çox və şit, yağlı və qoxu gəlirdi. Ona da verəcəyim qiymət 1. Şirniyyatı keks olmalıydı, amma olmadı. Yəni, keks inkişafdan qalmışdı. Kabartma tozu qəti vurmamışdı, xəmir və yumurtayı verən xəmir. Şirniyyatına verdiyim qiymət 1. Şirniyyatdakı şirniyyat kimi şirniyyat da öldü. Bala keks. Bala keksə verəcəyim qiymət. Hə, və sonda şirniyyat təqdim elədi. Şirniyyat ümumiyyətlə xəmir idi, pişməmişdi. Mən dadına baxmadım. Üzürü sayısın, yəni baxa bilmədim. Şirniyyata verəcəyim qiymət 1. Keksə qalanda ki, keksdə çox altı yağlı idi. Həm də yumurtanın qoxusu vururdu. Palçıq formasında idi, daha doğrusu xamır idi, pişməmişdi. Ona da verəcəyim qiymət olacaq. Əyləncəsi də yox idi, avtomatik 0. Əyləncə gəldi, dedi ki, əyləncə olmadığına görə 0-dan. Və sonda mən əyləncə gözləyirdim, əyləncə olmadığı üçün 0. Qaldı ki, sonda əyləncəyə əyləncə olmadığı üçün ona da məlum məsələdir ki, verəcəyim qiymət 0. Xədicə, qanın qaraldı. Bəli. Niyə? Mən heç gözləmirdim, yəni belə reaksiyalar yəni verəcəklər. Yəni ən azından ilk dəfə gəldiyimdə, yəni belə bir heç gözləmirdim. Sən də dünən ilk dəfə getdiyin yerdə. Amma yenə güldüm, onlara xoş münasibət danışdım. Yəni də nəsə olsa, yəni ürəklərini almağa çalışdım. Amma ki, yəni heç birindən yəni belə gözləməzdim. Ən çox da Nara xanımdan. Nə bilim, heç kimdən yəni belə gözləmədim nəysə. İnşallah sən dünən irad bildirəndə bilmirdinmi ki, sənin də evə gəlir, yəni, irad bildirəcəklər? Sərtlər yəni bildirmədim, mənə elə gəlir. Yəni, çox sərt də yəni olmadım. Amma sən o cür təmtaraqlı masaya bildirmişdin. O da var. Çox da təmtaraqlı deyil. Yəni, niyə, təmtaraq yəni, necə olur ki, təmtaraq, Xadicə? Məsələcə, mən də öz, məndəki də yəni təmtaraq olmadı. Çünki həm həyəcan yaxşı, oldu. Yaxşı, belə haqqına soruşum, haqqına cavab ver. Sənin masan daha yaxşıydı, yoxsa Həsrətin? Təbii ki, Həsrət bəyin masası yaxşıydı. Yaxşı, bəs mən də onu deyirəm ki, Həsrətin yəni, masası yaxşı ola ona irad bildirirsənsə, ondan, o da artıq bu masada irad bildirməlidir. O heç, onu bilirdim, yəni gözləyirdim, yəni hazırlıqlı idim iradlara. Sadəcə, yəni, belə yəni, sərt olacaqlarını fikirləşmədim, yəni, o ilə hərəkətlərini heç gözləmirdim, heç. Bildim gözləri bilər, təbii ki, də qarşılıqlı yenə olacaq. Nara xanıma da, Zakir bəyə də. Hələ bilə bilməli ki, Nara xanımın evində masa necə olacaq? O da çox, o da heç nəyə bəyənmir, hər şeyə irad tutur. Görək indi onun masası necə olacaq. Amma mən öz fikrimi deyim ki, əsas ən qabiliyyətini də görərik. Bax, mən öz fikrimi deyim ki, mən həqiqətən səndən dünən gördüyümə görə bu gün səndən çox şey gözləyirdim. Mən baxdım, hə, Xədicə onu bəyənmir, bunu bəyənmir. Demək ki, daha gözəl bir şey ortalığa çıxacaq. Amma yəni gözlədiyimin tam əksi oldu. Həyəcan deyək, biraz da. Yəni, insan, məsələn, mən irad bildirəndə müqayisə eləyərəm. Sabah mən bundan yaxşı eləyə biləcəmsə, ona irad bildirəm. Mən düşünürdüm, mən çox düşünür ki, ondan yaxşı eləyəcəm, amma ki... Nəyi? Yəni... Sən qabların məlum, bakalların məlum, çəngəl bıçağın məlum, süfrə məlum. Sən artıq dünəndən bilirsən ki, bunları eləyəcəksən. Sən düşünürdüm deyib nəyi dəyişdin ki? Onu da düşünsəydin də buydu, düşünməsəydin də buydu. Yox, bax, fərqli düşünürdüm. Fərqli düşünürdüm, amma ki çatmadım. Amma nəticə etibarilə ortağa çıxartdığın bu oldu. Yenə də təşəkkür edirəm. Əziyyət çəkdin, evin qapılarını açdın, yeməklər hazırladın. Haqqı və halal elə. Sabah isə biz Nargiləgildəyik. Nargilə də heç nəyi bəyənmir. Nargilə də hər şeyə bir irad tutan iştirakçıdır. Və görək, Nargilə sabah ortalığa bir şey çıxarda biləcək, yoxsa yox. Elə burdan da birbaşa Nargiləyə demək istəyirəm ki, bir gün sizdə, bir gün bizdə.